ve Gədəbəyin söyüd kəndində baş verən hadisələrlə bağlı parlament maralları. Çox sağ olun, hörmətli sədr. İmkan olardısa da mənə də çıxışa imkan yaradardınız. Mən yazılmışam, ancaq o nöqtə düşməmişim. Mən belə bir deputatın olduğunu şəxsən ilk dəfə də görürəm. Deyəsən elə parlamentə rəhbərlik eləyən o arvadı özü də bu arvadı birinci dəfə də görür. Bilmir ki, bu hər an deputatı gəlib gedib o otağa, biniyə. Və Gədəbəydən danışır. Diqqətlə qulaq asın. Gədəbəylilər, siz bu qadını tanıyırsınızmı? Deyəsən bu sizin deputatınızdır. Hüseyin Şahım, siz həmin dairədən seçilən deputatsınız. Kimini? Parlamentin sədri bilmir, tanımır kim kimdir burada. Bilmir ki, kim haran deputatıdır. Fikir verirsiniz siz? Verin. Buyurun. Hüseyin Şahım, buyurun. Görün nə gündəyik ha. Vay, vay, vay. Yazıq millət. Təşəkkür edirəm, hürmətli sədir, hürmətli həmkarlar, hürmətli mətbuat nümayəndələri. Siz diqqətlə indi bu qadına oxşayan bu məxluğun danışığına fikir verin. Adam heç çıxış eləməkdə bazarmır. Deyəsən, bu ilk dəfə söz verilə bilmirəm, danışmaq istəyir, neyiniyir. Diqqətlə dinləyin, görün, bu qadın nə demək istəyir? Mən burada münasibət bildirən həmkarlarıma da, yəni bu məsələyə həssaslıqla yanaşıb münasibət bildirən həmkarlarıma da təşəkkürümü bildirirəm. Ancaq ki, bir məsələni qeyd etmək istəyərdim ki, hazırda hadisələrlə bağlı rayonda hüquq mühafizə orqanları iş aparır, həmçinin də dövlət komissiyası fəaliyyət göstərir. İlkin məlumatlar olsa da, belə başa düşürəm ki, nəticələri biz gözləməliyik və nəticələrlə uyğun olaraq mühazirələr Bu hanı millətidir bu dostlar? Qadını tanıyan var mı? Deyəsən bizim bütün parlamenti hamısı erməni Rus qatışığından düzəldiblər. Bu qadın nə milləti? Tanıyan var mı onu? Olaraq mühazirələrimizi davam etməliyik. Bunu kim gətirib parlamentə? Ay Gədəbəylilər. Bunu təyin ediblər, görə sizin nümayəndəniz də orada. Bu qadın nə danışığın qanını, nə başa düşürsün, Azərbaycan dilində danışmağa bazarı. Bunların hamısında nəsə aksent var. Bunlar ilə Azərbaycanlı deyirlər. Bunlar harada su gətiriblər belə. Ancaq bir məsələni qeyd etmək istəyərdim ki, öncə onu bildirmək istəyərdim ki, təbii ki, Söyütlü kəndi haqda məlumat vermək istəyərdim ki, Söyütlü kəndi rayonumuzun, bildiyiniz kimi Gədəbəy rayonu Ermənistanla 123 kilometr sərhəddə, dağlıq bölgədə yerləşən rayondur və Söyütlü kəndi rayonumuzun ən böyük, həm də dağınıq kəndlərindən biridir. Başa düşür ki, artıq danışa bilməyir. Ona yazılı veriləni öz sözləri ilə ifadə edə bilmir, başlayır oxumağa. Kənddə 3500-dən artıq əhali və minə qədər ev təsərrüfatı mövcuddur. Əhalinin əsas məşğulluq sahəsi əkinçilik, heyvandarlıq və maldarlıqdır. Bu kənd həm də Sovet dönəmində alimlər kəndi kimi də tanınır. Dünya şöhrətli alim akademik Qoşqar Əhmətli də bu kənddə doğulub. Allah Qoşqar Əhmətli rəhmət eləsin, amma alimlər kəndi kimi tanınsa da, Bu günləri o alimlərdən biri də otaqda yoxdur. Mən görməmişəm. Hələli Əbləsən Abbasov. Deməli, bir də Eldar müəllim. Bizim efirə bilirsiniz, zəng elədi sözlərini dedilər. Mən başqa kanallarda izləyirəm. Hələli o kənddən, ümumiyyətlə, Gədəbəy ziyalılarının, belə deyək də, kütləvi münasibət göstərməsini biz görmürük. Haram olsun onlara, Gədəbəyin havası da, suyu da, çörəyi də. Bu haram olsun. Başa çatıbdır. Xalqımızın cəsur dövlətlərindən olan Gədəbəylilərin bir hissəsi olaraq Söyütlü kəndinin əhalisi 1-ci və 2-ci Qarabağ müharibəsi zamanı vətəninə və dövlətinə sədaqətlə xidmət edib. Təbii ki, mən də doğma rayonunda baş verən bu hadisə məndə də böyük təəssüf və narahatlıq hissi doğurur. Öncə bir mənalı olaraq qeyd etmək istərdim ki, elə bizim həmkarlardan da burada onu bildirdilər. Dağın başında min bir əziyyətlə ev eşik tikib, təsərrüfat yaradaraq, halal əməkləri ilə övlət böyüdən, vətənə dövlətə sədaqətli övlət yetişdirən insanların ekoloji sağlam mühitdə yaşamaq istəyi təbiidir və onların hüququdur. Hadisə zamanı asayiş keçişçilər Bu qadını tanıyan var mı? Bu nə millətidir belə? Gədəbəydə başa düşmədim.
Başka milletler de var. Mənim bildiğimə görə, tarixçilərlə biz əlaqə saxlayıb vaxtıyla danışmışıq, müzakirə eləmişik. Dostlar, Gədəbəy Qazax zonasıdır. Bunlar təmiz Oğuz türkləridir. Təmiz türkdü bunlar. Bu kadın hansı milletin nümayəndəsidir? Burada olan bacılarımızdan birisine karşı kobud rəftarı isə təbii ki qəbul edilməzdir və bununla da bağlı araşdırma aparılır və əminəm ki mütləq şəkildə bu hərəkətə hüquqi qiymət veriləcək. Ancaq bununla yanaşı hüquqi qiymət veriləcək. Bu aksiya kimə aiddir sizcə? Qiymətə qiymət deyirlər. Bu kimdir bu? Hadisə bir çox suallar yaradır. Necə oldu ki, təsərrüfat işlərinin qızğın vaxtında ev eşiyinin qayğısı ilə məşğul olan qadınla? Fikir verin, diqqətlə xahiş edirəm. Hamı diqqətlə mim qazdan baxın. Burada adam üzündən oxumağı bacarmır. İki cümlə sözü dalbadal qoşub deyə bilməyən. Ona verilən məhdud üzündən oxuya bilməyən bir adam sizcə Azərbaycan xalqı üçün qanun qəbul edə bilər. Ona görə bu gündədir, qardaşlar. Vallahi ona görə dövlətimiz bu gündədir. Ona görə orada oturanların tər-tər vecinə deyil ki, Azərbaycan ordusunda nələr baş verib, nələr, millətin başa nə olur, nəçilir, bunların vecinə də deyil. Adam orada oturmuyor ki, sənə qulluq eləsin. Adam orada oturduqlar ki, bax ki, o konopka başsız qalmasın, kimsə birdən əleyhinə konopka basar. Bu qadın kimdir? Bunun səviyyəsi nədir? Bunun savadı nədir? Bunu haradan tutub gətiriblər? Haradan yendirib gətiriblər bunu? Haradan çıxardıblar bunu gətiriblər? Allah bilir. Adam nə danışma bacarır, nə üzündən verilən mətni oxuya bilir. Bir dənə baxın görün, adam bədbəxt hansı günə düşüb orada. Ev eşiyinin qayğısı ilə məşğul olan qadınla. Mikrofon verin. Bu deputat sözünü qutarsın. O cümlədən bizim ağbir çəklərimiz uşaqlar kənddə xeyli məsafədə yerləşən Süni Gölün ərazisinə eyni vaxtda toplaşır. Həmin zaman dövlətin yanında, hər zaman dövlətinin yanında olan insanlar polislə üz-üzə gəlir. Bu cümlə isə tanış gəldi, hər zaman dövlətinin yanında olan polislə üz-üzə gəlir. Yeni müsavatda da gedir, o yazı bütün saatlərdə cümlə gedir, ASTV-də o cümlə gedir. Bu da həmin cümləri oxuyur olduğu kimi. Deməli, baxın, Vahid Məşidin kimdə oturub orada? Ağızda gələn yazır, verir saytlərə, televizyonlara və hətta deputat adına orada oturan bu qadınlara, bu məxluqlara da verir ki, bunu siz orada oxumanızdır. Vamı da oxuyur. Adam deyir, mən insanım, mənim dilim var, ağzım özüm, sözümü deyə bilməm, deyə yox, artıq danışma olmaz. Dövlətinin yanında olan adamlar birdən-birə eyni ifadədə cümlədə hər yerdə yayırlar. Əsası isə 10 ildən artıq müddətdə mövcud olan gölün ətraf mühitinə verdiyi zərər barədə Ətraf mühitinə. Of, yazıq millət, səni kimlər təmsil edir, sənin başlarını oynatırlar. Bu küçə adamların kim yığıb bura mənim başım çıxmır? Dostlar, bu ləkədir bir millət, and olsun Allah. Ləkədir, vicdanım haqqı ləkədir. Özünə hörmət edən bir millət belə savası tərbiyəsi insanlara dözməz. Qətiyyən, dözməz. Bu adam nəinki parlamentdə, bu üç nəfər adamın arasında çıxıb danışmağa layiq adam deyil. İndi Laçın Xankəndi yolunda ekofiallarımızın uğurlardan, sülh məramlılarımızın nəzarətində olan yataqların qanunsuz istismarının qarşısı alınandan sonra. Bu oxuduğu cümlələr var, inanılmaz sözdən çox başa düşmür o. Vicdana bak. O başa düşmür, nə oxuyur o? Anlamır ki. Bu nə başa düşmədən, bu hansı millətin nümayəndəsidir bilmirəm mən, amma 100% mən bilirəm ki, Azərbaycan vətəndaşı deyil. Çünki Azərbaycan vətəndaşı olan adam etnik mənsubiyyətlə nasıl olmayaraq, onun oxuduğu mətin var, onu elə oxumaz, qatiyyən. Ölkəmiz üçün həssas olan bir məqamda sülh müqaviləsi ilə bağlı Amerikada danışıqların növbəti round ərəfəsində kütləvi şəkildə danışılır. Onu da qeyd etmək istəyərəm ki, qızıl bu qadını xahiş edirəm, tanıyan varsa bir yazın da, burada bir söhbət pəncərəsində xahiş edirəm, məlumat yazın, kimdir bu? Bu qadın kimdir? Bunun dədəsi, anası, əri, arvadı, uşağı kimdir? Bu hansı tayfadan, hansı nəsildəndir? Bu ermənidir, cuhuddur, bu nə daha bir danışa bilmir Azərbaycan dilində? Anlamadım mən. İstehsalı ilə məşğul olan
Zavod da Amerika şirkətidir. Ucqar kənddə bu cür xoşa gəlməz durumun yaranmasının arxasında təbii ki kimlərsə dayanır. Bu hadisə İşdiz də bu qadının güya deməli Gədəbəy cəmaatının təmsilçisidir. Baxın. Xalqı müdafiə ona görə bu gündə ya dostlar. Gədəbəyin adından nümayəndə kimi güya onun hüquqların təmsilçisi kimi ora gedən adam Gədəbəy cəmaatının əleyhinə danışır. Deyir bunlar agent danışır Gədəbəylilər. Sən demək Gədəbəylər agentdirlər, Gədəbəylər xalq düşməndirlər, dövlətə xəyanət ediblər, Amerika işləyirlər. Bunu deputat deyir, dostlar, ay millət. İndi gəl bütün Gədəbəy cəmaatı qalxa ayağa, çıxa küçələrə, deyir bu filan filan şüdəni oradan rədd edin. Bizim belə deputatımız yoxdur. İstəmirik, ay istəmirik biz bunu. Ay millət, bunu sənə sırayan Ramiz Mehdiyev və heydərizm təfəkkürüdür. Səni belə alçaldır, səni öz gözündən alçaldır. Səni bu qaydada təmsil elətdirməklə, bunu sənə göstərməklə deyək, yox, Gədəbəylilər, siz səviyyəniz budur. Siz səviyyəsi xalqsınız. Aranızda çıxartdığı deputat bu deyək budur. Sən busa, Gədəbəyli. Naxçıvandan çıxartdığı namuslu, əxlaqsız birini deyək, gədə Naxçıvanlı. Sənin səviyyən budur. Toğuzda həmsinin, Gəncəl həmsinin, Bakılı həmsinin. Bir baxın, bu deputatların arasında bir dərə normal adam tapa bilmirsən ki, adam çıxsın sağlam məntiqlə, vəziyyətə uyğun, xalqın maraqlarına uyğun, dövlətçilə uyğun mövqə bildirsin. Bir adam yoxdur. Fikir verin siz, görün bu adam nə danışır. Bu şəkildə də təşkil olunubdur. Çox təəssüflər olsun ki, ölkəmizin güdrələnməsini qəbul edə bilməyən qüvvələr... Ölkəmizin nəyini? Başa düşmədim, siz başa düşdünüz? Bu hadisə inci şəkildə də təşkil olunubdur. Gədəbəylilər, siz agentsiz, bildiniz də, bu arvadın dediyinə görə siz agentsizsən bu. Təəssüflər olsun ki, ölkəmizin qüdrələnməsini qəbul edə bilməyən... Nə deməkdir? Qüdrələnmə nədir yəni? Bu nə sözdür qadın dedi? Xaşın bir də baxın, görün, başa düşəməsə deyin mənə başa düşəməsə. Çox təəssüflər olsun ki, ölkəmizin qüdrələnməsini qəbul edə bilməyən qüvvələr bu dəfə alın təri və əhalinin qabarı ilə halıl çörəyini qazanan zəhmətkeş və sadə insanları öz mərkəzli məqsədləri üçün istifadə etdilər. Bəsələm, bu da damğa. Bu da deputatın öz vətəndaşına vurduğu damğa ki, Gədəbəy cəmaatı Söyüdlü Cəmaat Sənləmi agentdir. Onlar xarici qüvvələr işləyirlər, vətənə xəyanət ediblər. Onları ermənilər idarəli ya urusda bulan dedinə görə. Lakin bu qüvvələrin niyyətləri gözlərində qaldı və əməyi puç oldu. Hadisən... Bu cümlə isə tanış yadı da. Eyni ilə işləni bu cümlə gözlərində qaldı, puç oldu. Yeni müsahibətdə, bütün saatlərdə və ASTV-də. Dövlət belə idarə olundu. Qarşı aidiyyəti qurumlar tərəfindən dərhal alındı və buna reaksiya verildi. Və bəx qeyd etdim, artıq bununla bağlı işlər aparılır və bir mənalı olaraq əminəm ki, burada iş aparan hüquq mühafizə orqanları, həm də komissiyanın qarşısında qoyulan, həm də komissiyanın üzvləri qarşıya qoyulan vəzifələri yüksək peşəkarlıqla həll edəcəklər. Sakinlərimizin narahatlığının ekoloji tarazlıqla bağlı olan narahatlıqları aradan qaldırılacaq və sakinlərimizin müraciətlərində qaldırılan məsələlər də Sizə bunu yazan belə savadsız yazıb, yoxsa bu qız savadsızdır belə bu məxluq belə oxuyur. Öz qanuni həllini tapacaqdır. Bunun nəsində bir kişi varsa, bunun əri varsa, məsələn, əri yoxsa da dədəsi, desin ki, ayır var, get. Cırat geçsin, mandatı yox, xarabanda o tevində, bura sənin yerindir. Təyibən olsun, mərfətin olsun, qanacağın olsun. Sən nə ölümün var orada? Sən danışma bozanmışsa, ağlın yox, savadın yox, sən nə ölümün var orada? Bunun nəsində bir kişi yoxdur, hə? Ay kişilər, ay millət. Bu çəkin aparın, bağlayın, xarabanızı da bunu. Utana böyle yere girmişsiniz siz. Bunu tanıyan bir gəlin Gədəbəyli bir haralda bu qadın. Bunun bir nəsində tayfasında adam yoxdur mu? Zəng edin, ha bala? Bu aparın, bağlayın, qapıza da bunu niye bırakmış mı necə öyle? Bu niye Gədəbəy cəmaatını təhkir edin, məlumat satmalıdır? Böhtən atmalıdır ona. Dəyər ki, tər basa-basa qutardı. İndi sözü aldı ikinci maral görə o nə dedi? Sən şəhəm bitirdiniz fikrinizi, yoxsa?
Deməli, o qədər danışmayıb ki, adam danışmağı bacarmır, dostlar. Parlamentin də sədri gözləyir ki, axırda bu deməlidir ki, çox son diqqətçi görə minnətdaram. Göy demir baxır. İndi çaşıb qalır ki, bu qutarı qutarmı, bilmirlər. Təzədən parlamentin sədri onun yadına salır ki, qutarmısa yoxsa yox. Orada da kimsə onu pıçıldayıb başa salırlar. Yay qız, axırda belə deməlisən. Ya, oxumamışsan, yəni yazan yadından çıxıb, o mətni kim hazırlayıb ki, sonluq bitirməyibdi. Fikirləşib, özü deyə də bu sözü, sağ olun, qutardım sözümü. Düşünürəm ki, bu hadisələri törədənlər də müvafiq qaydada öz cəzasını alacaq. Diqqətiniz üçün təşəkkür edirəm. Bu da son sözü. Bu da xalqın mənafiyyini belə müdafiə elədi burada. Ki, onlar cəzasını almalıdırlar. Sonra deyir ki, niyə bu gündəyik? Necə olmalıdır ki? Sənin səfrin gedir xaricdə, səni göy təmsil etmək adıyla sənin əleyini işə barır. Sənin səfrin nəyə gedir? Ermənin təbaqda aparır. Bu da sənin deputatını götürür da, Gədəbəlini müdafiə eləmək əvəzində, Gədəbəlinin əleyini danışır. Deyir, Gədəbəlilər haq etdilər, Gədəbəlilər vətən xain edirlər, Gədəbəlilər dövlətə xəyanət ediblər, Gədəbəliləri başqa dövləti idarə edir, haq etdi bu adamlar hamısı və cəzalanmalıdır. Buyurun, düz deyil, əcəb edir. Çox gözəl eləyir, alır olsun buna. 10.000 manatı maaş alır. Həm pulumuzu yeyirlər, həm də başımıza it oynasırlar. Təşəkkür edirəm, Sahibə xanım. Mən dost, həmkarlarımızın fikirlərindən razıyam, amma bir məsələ diqqət yetirmək istəyirəm. Bu da Aqil Abbas. Bu da Aqil Abbas. Ola ki, o nə deyir? Qızıl mədəni də Amerikanındır. Və o cümlədən FETÖ da Amerikada oturub. Xəttə deyə bu adam. Deyə qızıl mədəni Amerikanında. Mən bax, ay Aqil. Aqil, qozarmışsan sən. Aqil, qızıl mədəni Azərbaycan deyil, Azərbaycandır, Gədəbədə yerləşir. Firma oranı dağdan söküb aparan ola bilsin Amerikandır. O da tam Amerikan, ad Amerikandır. O sənin qipt elədiyin prezidentin qızlarındır orada. Deyir, o da deməli Amerikandır, FETÖ da Amerikandır. Görə, bunun məntiqi nədir belə, nəyə hərələn bağlayır? Və FETÖ-çular meydan sunuyor. Bir ara biraz mübarizə apardıq, amma Azərbaycan mətbuatı da, mən mətbuatçıyam, mətbuatı da, saytlar da və sosial şəbəkələr də FETÖ-çuların əlindən qan ağlayır. İndi mən burada mütləq bir şey deməliyəm, deməyəm də olmur axı, bilsiniz. İndi Aqil Abbas, əgər azacıq ayağa gəl, bunu mən sənə birbaşa müraciətini deməliyəm ki, əvvəl ayıb olsun sənə, çox ayıb olsun. Sən özünə azacıq hürmətin varsa, sən, axı, o arvaq kimi sən danışmalı deyilsən, bu nə məntiqdir belə? Deməli, mədən də Amerikadadır, FETÖ də Amerikadadır. Sonra Amerikada başqa banditlər də var. Onlar deyilsin ki, Amerikada filan şeydə var, filan şeydə var. Deməli, bu da, bunu da onlar eləyə, eləmi? Dostlar, bu tip təfəkkürlə, bu ağıl sahibləri ilə dövlətçilimiz hələ bugünə qədər qalıb Allah şirəli malla. Hələ acından bu milləti ölüb qutarmayıb, bir-birinizi gəmirməmisiniz? Allah'a şükür eləyin. Bu, bunun güya Aqil Abbas, bunun güya yazarıdır, bunun nəvi jurnalistidir, bu qələm sahibidir, güya. Bu da bunun ağıl mühakiməsi, buyurun, səviyyəsinə baxın. Oradan idarə olunur. Bunu aktarsalar, Milli Təhlükəsizlik Nazirliyi, Daxili İşlər Nazirliyi bilər. O cəmaat ora çıxardan da eyni əldir polisi. Vay, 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 vay. Deməli, Aqil Abbas iddia edir ki, Gədəbəy cəmaatını idarə edir FETÖ. Amerikadan FETÖ idarə edir və ulad ora çıxarın FETÖ-dür. Gədəbəy cəmaatı sən demək agent imiş, bu xalq düşməni damısı. Gədəbəylə xalq düşməni. Bunlar artıq Azərbaycan parlamenti, bu hükumət Gədəbəyləri qanundan kənar elan elədi. Buna deyirlər hüquq dildə persona non grata. Arzu olunmaz şəxs elan elədilər bunları. Bəstəlan, Gədəbəylə düşməndir. Bu da bunun Aqil Abbası. Ona qasıqdıran da eyni əldir. Yəni, polisə deyirlər bir qasıq kimsə, o da onun içində ola bilər. O eyni əldir. Mən FETÖ-çular meydan sunuyur və istədiklərini də yazırlar, cəmaatı üzə qoyurlar, məhzəb davası salırlar, sonra milli etnik davalar salırlar və eləcə də kətlərimizdə bu oyunlardan çıxırlar. Bu
məsələnin bir tərəfi. Amma o da var ki, yaxşı, orada icra başçısı var, məndə olan rəsmi məlumata görə icra başçının maaşına da gərək ki, Orxan Mürsəlov alır. Eyni zamanda kətdə icra nümayəndəsi var, bələdiyyə sədri var. Bəs bunlar bunu hiss eləmirdilər, ondan niyə işləyirlər orada? Niyə hiss eləmirlər ki, belə bir hadisə hazırlayırlar? Qarşısın vaxtında almaq olsun, kəndə ayağına getmək, onlarla söhbət eləmək. Moskvadan gəlir orada iki nəfər, əgər meydanı boş görüb, yaz yerində bunları qura bilirsə, bəs bir elə icra hakimiyyətini işləyənlər haradaydılar? Yəni məsələnin bir tərəfi budur. Və buna görə də polis də insandı, indi ələ dalıflar yəqin o polisi, polis də insandı. Amma bu polislə qarşı duruma polis Azərbaycan dövlətinin bel sütunudur. Polisi nüfuzdan salmaq Azərbaycan dövlətinin nüfuzdan salmaq deməkdir. Bel sütunu laxlatmaq deməkdir. Aqraba, sən də lum soxanda inşallah o polisi, bu rejimi belə müdafiə edərsən, tərəzmək, onda qanarsan sanki, bu nə baş verir belə? Sən də Azərbaycan bayraqını zorlasalar, yəqin ki, belə danışmazsan. Sən də elektriki verib titrədib, sonsuzlaşdırsalar, belə danışmazsan. Sən də övladını məcbur edib sənin ağzına, sidiyə getməyə, başına sidiyə getməyə məcbur etsəydilər, belə danışmazdın. Sən alırsan 10-15 bin madı pul, keflə yaşayırsan özün üçün, sağa sola qudruğa məhəyə getirirsən, budur sənin xalqın münasibətin budur. Öl yerə ki, utan. Haram olsun sənə, Məmməd Arazın da çörəyib, xalqın da çörəyib. Haram olsun sənə. Gedilər polis canlı cinayətkarla mübarizədə qurban verir, narkotika qarşı mübarizədə güclənir. Burada onların dəli var ki, polisin ovuzdan sazını hər gün oxuyuruq nə qədər narkotacirlər tuturlar. Yəni, bu məsələdə bir qədər daha dərindən fikirləşmək lazımdır. Bu əli axtarıb tapmaq lazımdır. Yoxsa orada Amerikadan, Rusiyadan gələn ya kiminsə işi tək deyil, onu oraya göndərənlər var. O göndərənləri tapmaq lazımdır, mənə elə gəlir. Diqqətinizə görə, sağ olun. Fikir verir sizdə, dostlar. Bu da bunlar. Valla, mən başa düşürəm ki, belə işlərə baxmaq ağırdır, adamın əsəbini pozdur, amma başı yormuz yoxdur. Mən bunlara sizə təqdim edirəm ki, siz biləsiniz deyə vəziyyətimizin dəhşətini, o faciənin ağırlığını başa düşə, dərk edə biləsiniz. Bunun üçün sizin əsəblərinizə təsir eləməlidir bu şeylər, başqa öyrə yoxdur. Millətin qorxmağı və yaxud da... Millətin qorxmağının səbəb bu hakimiyyətin, Əliyevlərin əzazilliyi, zalimliği, haqqı, hüququ tanımaması. 25 ildir bu zülmü, 25 ildir bu zülmü çəkir bu millət, bu xalq. Bunu da sizə bu köynə qadırdı. Bunu da sizə onu təqdim edirəm biləsiniz ki, Azərbaycan heç də parlamentə gördüyünüz o qadına bənzər məxluqdan ibarət deyil. Ağırlən ibarət deyil. Azərbaycan xalqının belə ləyəqəti ziyalıları da var. Biraz düşünənləri də, düşünən beyinləri də susturur, danışanları da susturur. Düşünməyə unutmuşuq biz. Orada burada çıxış elədik, gəlir, soruşturma aparır, nə bilim nə inir. Əlimdə bir kağız şəhərin ortasında gəzəndə gəlir, bu nə kağızdır? Bəlkə mən öz şehrimiz cəmata dağıdıram, ona da gəlir müdaxilə eləyir. Bu qədər insanın şəxsi həyatına, millətin, vətəndaşın həyatına bu qədər müdaxilə etmək olarmı? Hökumət deyilən şeyə, dövlət deyilən şeyə bu qədər ixtiyar verilməyir. Bunlar öz başınalıq eləyir. İnsanların şəxsi həyatına da girirlər. Hər şəxsi həyatına da girirlər. Sözümüzün haqqımızı tələb etmək üçün bir yer yox. Hara gedir şikayət edir, mən parlamentə qədər ayaq döymüşəm. Prezident aparatına, məqəbula yazılıram, yazmırlar. Və sözümüzü harada deyək, mən anlaya bilmirəm. Deyəndə də deyir, biz hakimiyyətdək. Hara gedirsən, get, hər yerdə biz iş. Bunun bir sonu var, yoxsa yox, öz başınalıqdır. Doymadılar mı? Azərbaycanın altını, üstünü yeməkdən, mənimsəməkdən doymadılar. İndi torpağın suyunu çıxardılar. Millətin əlindən torpağını alırlar. İnsanlara bir vaxt özəlləşdirmə çirkləri paylarlar. Hə, hər birimiz çörəyə dəyişdik onu. Acından qırdılar. Atası bunu elədi. İndi də bir-bir millətin əlindəki torpaqları alıb mənimsəyirlər. Bu hara qədər? Bunun əldə qazandıqları bir şey Azərbaycanda qoysalar, Azərbaycanda yaratsalar, yenə şükürlük, bu millətə bir faydası olar, iş yeri olar və yaxud başqa. Aldıqları, yıxdıqları şey xarici dövlətlərdə özlərinə mülk, malikanəyi yaradırlar. Bu nə deməkdir? Bunların qarşısını almaq bir mümkün yolu var. Mən bilən tək bir yolu var. Xalq, millət ayağa dursun, öz haqqını tələb eləsin. Sual verim sizə. Millət əgər əyaqlansa, əyağa qalsa,
hakimiyyət istihdara gedəcəyim sizcə? Hakimiyyət istihdara getməyəcək, zorla getdirəcəyik. İstifa tələb eləyəcəyik. Olmaz yarımız qurulaq öləş. Amma bu şeyi yerinə yetirmək lazımdır. Bu nə deməkdir? Hər biri yüksək mənəviyyatlı bir insanlarıq, mənəviyyatsız adamların ayağının altında əzilirik. Şəxsən mən bir müəllimə kimi dözmürəm. Xadal olsun müəllimiyə, dostlar. Budur, bu millətin sifəti budur. Paylaşın, xahiş edirəm. Bu babalarıma da istəmirəm ona dözsünlər. Bu həyatın gələcəyi yoxdur. Gələcək nəsillər üçün, gələcək nəsillərin... Gələcək nəsillər üçün ölümə dəyər. Hansı millət ölümə getmir? Hansı millət ölümə... Heç Azərbaycan milləti tarixən qorxaq olmayıbdır. Mən bilmirəm, bugün nədən qorxurlar? Tutsun həbsxana, yaparsın, mən də salsın görəm. Mən də ölüm, 100 nəfər, 500 nəfər ölsün. Amma bunun bir sonuna gəlmək lazımdır. Onsuz da ölümdür, acından ölürük. Ürəyimizdəki sözümüzü deyə bilmirik, istədiyimiz kimi yaşaya bilmirik, uşağımıza ev ala bilmirik, bir maşın ala bilmirik, tüm dünyaya baxırıqdır. Xarici ölkələrdə müəllimin maaşı, pensiyası 1000-2000-dir. 1000 dollar İranı bax, Türkiyəyə bax, ən kasıbı Türkiyədir orada da. Mənə verin 170-180 manat pensiya. 45 il müəllim işləmişəm. Qonşu Gürcüstanda belə, müəllimlərim... Gürcüstanda da hər yerdə. Heç bir təbii sərvəti olmayan belə Gürcüstanda belə. Heç Gürcüstanda da elədir. İnternet var qabağımıza qoyub ki, baxırıq. Heç bir dövlətdə bu qədər aşağı maaş, aşağı pensiya yoxdur. Mən ən çox mənə incidən budur. Mən deməli, ömrüm boyu 64 yaşım var mənim. Ömrüm boyu bu millətə, bu millətin balalarına zəhmət çək işdə. Gəl, indi 180 manat pensiya al. Mən o pulu əsə bilmirəm nəyə xaçlayım ki, qutarmasın. Bazara gedirəm, ən çürü şeyləri alıram, meyvələri. Ən aşağı qiymətli olan şeylər. Mənim haqqım budur. Mən heç bir yalan danışmamışam, oğurramamışam dövləti. Bu dövlətə ziyan vurmamışam. Qohumumu, qərəbəmi vəzifələrə düzməmişam. Bir gün haqqım yoxdur. Mən niyə əziyyətlə yaşamalıyam? Nəyə görə? Mənim haqqım var qürurla yaşamağa. Azərbaycan dövləti həmişə qürurlu dövlət olur. Mənəviyyatını yüksək tutub. İndi mən də buranın bir evladı kimi belə böyümüşəm. Hələ Sovet hökumətinin baskısının altında bizdə adamlıq var idi. Kişilik vardı, mənlik var idi, qururumuzu doğrulda bilirdi, haqqımızı tələb eləməyə yerimiz vardı. İndi nə görə qalmışıq biz? Hansı dövlət var, yer üzündə bu qədər alçaldılmış bir xalq varmı? Bu millət niyə ayağa qalxmır? Niyə durub haqqını tələb eləmir? Heç mən etiraz eləmirəm, Əliyevdir, Vəliyevdir, hər kimdir hakimiyyət. Mən millət kimi, xalq kimi, vətəndaş kimi haqqımı tələb eləyirəm və istəyirəm bu millətin hər bir fərdi öz haqqını tələb eləsin, hüququnu tələb eləsin. Bizi müdafiə eləyən yoxdur. Hansı hüququn qapısını döyürsən, dövdəcək, belədir, hara geçsən belədir, heç sizə işidən olmayacaq. Nə deməkdir, boğazımıza kəndir salaq, öldürək özümüzü, intihar eləməliyik. Nə var, Əliyevlər kef eləsin. Gətirib xanımını da vice-prezident qoyub. Nəyə görə o vice-prezident qoyub? Mən ondan çox dəyərli, ağıllı, təmkinli, məntiqli bir qadınam. Məni qoyardı vice-prezident. Gəl gedib özün xanımını qoyurdu. Etiraz eləyirəm mən. Ailə hakimiyyəti də belə deyək. Ailə hakimiyyəti, sülalə hakimiyyəti monarxiya yaradır. Çox pis vəziyyətdir Azərbaycanda. Xalq ayağa qalxmalıdır. Xalq. Mən bir xalqı da idarə eləməyə qüdrətim, qüvvəm çatır. Meeting demir, nə biləm, hara demir. Haqlarını tələb eləmək üçün yazmaqla, pozmaqla, istədiyim yerə haqqını tələb eləmək gücüm çatır. Amma bu millət qorxmasın. Xalq cəhbəsi, müxalifət biraz uğursuzluğa uğrayı, uğruyuf deyə adın qoyuflar, müxalifət nə yapa bilər? Nə qara bilər? Müxalifətin içindəki də bizim vətəndaşlarımızın güclü-güclü insanlar var. Qabiliyyətli, bacarıqlı, xalq birləşsin, müxalifətin liderin bəyənmir desinlər, sən çıx kənara qoy, başqası gəlsin. Bunu da deməyə haqqı var xalqın. Amma bu xalq ayağa qalxmalıdır. Yeni partiya yaratsınlar, yeni siyasət qursunlar. Mənim onun çıxış yolu yoxdur. Bu qədər mən istəyirəm, bax, bütün mən ürəyimdəkiləri deməyə gəlmişəm mən bura. Evdə otura bilmirik. Halal olsun, halal olsun. Bax, budur, Azərbaycan xalqının, Azərbaycan qadının siması bizim bu hürmətli müəllimimizdir.